Hər vaxtınız xeyir. Son vaxtlar ölkə ərazisinə düşən yağıntı səbəbindən Kürün səviyyəsi nisbətən yüksəlib. Belə nəticəyə gəlmək olar ki, son vaxtlar ölkəyə yağan qar Kürün səviyyəsinin qalxmasına müsbət təsir edib. Ötən aylarda isə aparılan monitorinqin nəticələri bunun əksini göstərmişdi. Azərbaycanın ən böyük çayı olan və ölkənin əsas su mənbəyi sayılan Kürdə kəskin azalma baş vermişdi. Azərbaycanda çaylarda gözlənilən mövsümü proqnozlaşdırma məqsədilə Böyük Qafqazın dağlıq ərazisində qar ölçmə işləri ilə bağlı ilkin nəticələr də məlum olub. Bu barədə suallarımızı Hidrologiya Mərkəzinin direktoru Vasif Verdiyev cavablandıracaq. Xoş gördük Vasif müəllim. Salam, hər vaxtınız xeyir olsun. Vasif müəllim, ümumiyyətlə bilmək istəyirdim ki, bu bölgələrə düşən yağıntı, Kürün səviyyəsinin nisbətən qalxmasına hansı formada belə deyək ki, təsir göstərdi, nə qədər sulluq artıb? Bəli, siz doğru qeyd elədiniz. Ümumiyyətlə mart ayının birinci 10 günlüyündə ölkə ərazisində hava şəraitinin yağmursuz keçməsi ilə əlaqədar çaylarda sulluğun azalması davam etmişdi. Lakin mart ayının ikinci 10 günlüyündə artıq ölkə ərazisində, yəni əvvəlcədən də xəbər verildiyi kimi, ikinci 10 günlükdə hava şəraitinin daha da yağıntılı olması ilə bağlı da məlumat verilmişdi və doğrudan da yağıntılar çox olmuşdu. Ümumiyyətlə, mart ayında belə deyək, düşən yağıntının miqdarı Böyük Qafqazda normadan xeyli çox olmuşdu. Eyni zamanda Lənkəran-Astara bölgəsində də normadan 2 dəfədən çox olmuşdu. Və mart ayının ikinci 10 günlüyündə yağan yağıntılar nəticəsində Kür çayında, o cümlədən Kür çayına tökülən çaylarda da sululuq artmışdı və bunun nəticəsində də Kürün aşağı hissələrində qeyd edim ki, Yevlax məntəqəsindən Kürün mənsəbinə qədər olan hissələrdə suyun səviyyəsi 22 santimetrdən 1,50 m belə deyək, metrə qədər artmışdı. Bu da əlbəttə ki, düşən yağıntılarla əlaqədar olmuşdu. Eyni zamanda onu qeyd edim ki, bizim Kürün aşağı hissələrində aparılan monitorinqlər də aparılmışdı. Müxtəlif məntəqələrdə çayda duzluluğun miqdarı müəyyən edilmişdi və monitorinqlərin nəticələri də onu göstərmişdi ki, mart ayının belə deyək, əvvəli ilə müqayisədə artıq mart ayının ikinci 10 günlüyündə çayda duzluluq azalmışdı və norma daxilində olmuşdu. Asif müəllim, ümumiyyətlə Kürdə sonuncu dəfə azalma nə vaxt müşahidə olmuşdu? Çünki az öncə də qeyd etdiyimiz kimi bir neçə ay bundan öncə məlumat verildi ki, kəskin şəkildə azalıbdı Kürün suyu. Yəni mart ayında qeyd edim ki, Kürdə suyun səviyyəsinin azalması, daha belə deyək, suyun həcminin azalması mart ayının birinci 10 günlüyünə təsadüf edilmişdi və həmin dövrdə səviyyələr azala-azala birinci 10 günlük ərzində davam elədi və artıq martın 9-undan başlayaraq martın, yəni bugünə qədər qeyd edim ki, fasilələrlə, xüsusən də mart ayının ikinci 10 günlüyündə yağan yağıntılarla əlaqədar artıq çaylarda, o cümlədən Kür çayında suyun səviyyəsində artım qeydə alındı. Xüsusən də qeyd edim ki, mart ayının bu 20-si-25-i tarixlərində suyun səviyyəsində daha çox artım müşahidə olundu və ondan sonra qeyd edim ki, artıq nisbətən, belə deyək, sabit sululuq müşahidə olundu və hal-hazırda da qeyd edim ki, Kürdə, belə deyək, sabit sululuq müşahidə olunur. Yəni, dağlıq ərazilərdə hava şəraitinin o qədər də isti keçməməsi ilə əlaqədar o qarın əriməsi, belə deyək də, hələ ki müşahidə olunmur. Ancaq əlbəttə ki, son bir 2-3 gündə artıq temperaturun yüksəlməsi nəticəsində biz çaylarda sululuğun artıq artımını nisbətən də olsa müşahidə olunuruq. Ancaq son, belə deyək, bu günlərdə nisbətən sabit, belə deyək, səviyyələr müşahidə olunur. Nisbətən bəzi məntəqələrdə düzdür, nisbətən azalıbdır. Ancaq ümumi götürəndə belə sabitdir və çayda duzluluq da qeyd edim ki, norma daxilindədir hal-hazırda. Asif müəllim, ümumiyyətlə nəzərə alsaq ki, hələ qarşımızda 1-2 ay var, yəni yağış yağma ehtimalı böyükdür. Belə olan halda, ümumiyyətlə bu sulluğu təbii halda hansı amillərindən artırmaq mümkündür? Yəni, onu qeyd edim ki, bəli, yaxın günlər ərzində, deyəndə, yəni bizi qarşıda aprel, may, iyun bu dövr gözləyir, bu dövrlərdə əlbəttə ki,
havanın temperaturunun artması, dağlıq ərazilərdə yağın tədricən əriməsi, eyni zamanda gözlənilən yağıntılarla əlaqədar bu çaylarda sululuq artır və bu dövrdə gürsüllük dövrü müşahidə olunur. Yəni bildiyiniz kimi bizim bu transərhəd çayları qonşu ölkələrin ərazisində formalaşır, Türkiyə, Gürcüstan ərazisində, həmin ərazilərdə də qeyd edim ki, yəni o məlumatları da biz, belə deyək, artıq müəyyən hissəsini əldə eləmişik. Yəni Kür və Qanıq çayların hövzələrində, qonşu ölkələrdə qar ehtiyatı bu il necə olmuşdu, sululuğu necə olmuşdu, o məlumatları biz artıq əldə edəndən sonra biz mart ayının sonunda artıq deyə biləcəyik ki, bizi Kür çayında, Qanıq çayında bizi hansı sululuq yəni gözləyir. Asif müəllim, ümumiyyətlə nəzərə alsaq ki, Kürün əslində qurumağı belə deyək ki, bir problemdir. Onda belə olan halda, məsələn, ötən illə müqayisə eləsək, bu ili ötən illə müqayisə etsək, Kürdə ümumiyyətlə nə qədər azalma, artma müşahidə olunub? Yəni ötən ilin bu il ilə müqayisə eləyəndə biz Kürün aşağı hissələrində yəni suyun səviyyəsi, yəni suyun həcmi də keçən ilə müqayisədə belə deyək bir qədər yüksəkdir. Keçən il ümumiyyətlə yay dövründə quraq oldu, yağıntılar az oldu, düşən yağıntının miqdarı da normadan xeyli aşağı olmuşdu və Kürə tökülən eyni zamanda bizim Azərbaycan ərazisinə Kürdən daxil olan, Qanıq çayından daxil olan sululuğun azalması nəticəsində yay dövründə biz bunu müşahidə elədik. Eyni zamanda anormal istilər müşahidə olunan vaxtlarda çayların səthində buxarlanmanın çox olması, eyni zamanda suya olan tələbat Kürün aşağı hissələrində suyun səviyyəsinin xeyli azalmasına səbəb olmuşdu. Yəni ötən il əsasən avqust ayında biz bunu belə deyək müşahidə elədik. Ancaq bu il götürəndə keçən illə müqayisədə sululuq bir qədər yüksəkdir. Ümumiyyətlə belə deyək ki, biz danışdıq bayaq bölgələrə düşən yağıntıdan, xüsusilə cənub bölgəsi, şimal bölgəsi. Həmin o yağıntılar mövsüm üçün xarakterikdirmi, yoxsa necə? Yəni, ümumiyyətlə qeyd edim ki, bu yağıntılar əlbəttə ki, qış dövründə yağsaydı daha yaxşı olardı. Çünki dekabr, yanvar aylarında bu yağan qar, belə deyək də, o qarın qalması, havaların, belə deyək, şaxtalı keçməsi və o qarın ağırlaşmasına səbəb olur ki, bu da ki, gürsüllük dövründə öz təsirini çaylara göstərir. Qış dövründə ümumiyyətlə dekabr, yanvar, fevral ayında ölkə ərazisinə düşən yağıntının miqdarı normadan xeyli aşağı olmuşdur. Ancaq mart ayını biz götürəndə qarın yağması əsasən mart ayına təsadüf elədi. Bu da bütün bölgələrdə, xüsusən də Böyük Qafqazın, Lənkəran Astara bölgəsinin, Kiçik Qafqazın ərazilərində qar yağmışdı. Qar örtüyünün hündürlüyü hətta bəzi bölgələrdə qeyd edim ki, 70-90 sm hündürlüyündə əmələ gəlmişdi. Məsələn, Lənkəran Astara bölgəsində yağan qarın hündürlüyü 75-80 sm-ə çatmışdı. Yəni bu da qeyd edim ki, mart ayında daha çox qarın yağması müşahidə olunmuşdu. Yəni hal-hazırda artıq belə deyək, temperaturun yüksəlməsi nəticəsində nisbətən də olsa, o qarda artıq ərimə prosesi getmişdi. Bu da Lənkəran Astara bölgəsinin ərazisindən axan, xüsusən də qeyd edim ki, Lənkəran çaydı, Viləş çaydı bu çaylarda sululuğun xeyli artmasına səbəb olmuşdu. Bir də Asif müəllim, son yağıntılardan öncə qar ölçmə işlərinə başlanılmışdı. Bununla bağlı vəziyyət necədir? Bəli, onu qeyd edim ki, biz hər ilin mart ayında Böyük və Kiçik Qafqazın dağlıq ərazisində qar ölçmə işləri aparırıq. Bu ildə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeoroloji Xidməti tərəfindən 5 istiqamətdə ekspedisiya təşkil edilmişdi. Bu ekspedisiyalar Balakən, Şəki, Oğuz, Qəbələ bölgəsində 12 marşrut üzrə, Quba, Qusar rayonlarının dağlıq ərazilərində 4 marşrut üzrə, və Kiçik Qafqazda Daşkəsən, Gədəbəy, Göygöl rayonlarının ərazisində
7 marşrut üzrə aparılmışdı. Eyni zamanda Şərqi Zəngəzir və Qarabağ iqtisadi rayonlarının dağlıq ərazilərində 8 marşrut üzrə qar ölçmə işləri aparılmışdı. Yəni bu ümumilikdə 31 marşrut üzrə biz qar ölçmə işləri apardıq və qar ölçmə işləri zamanı qarın hündürlüyü, onun sıxlığı və sululuğunu müəyyən elədik. Düzdür, qar qış dövründə yağan yağıntılar normadan aşağı olsa da, yəni ən çox belə deyək, qarın yağması mart ayına təsadüf eləmişdi. Onu da qeyd edim ki, ilkin belə nəticələrlə onu demək olar ki, bu il yağan, belə deyək, dağlıq ərazilərdə yağan qar keçən ilə yaxın Kiçik Qafqazda belə deyək, normadan aşağı az olmuşdu, lakin Böyük Qafqazın ərazisində normadan 10% yuxarı olmuşdu. Və onu da qeyd edim ki, bu yağan qar təzə olduğu üçün onun sıxlığı keçən ilə müqayisədə haradasa bir 30% az olmuşdu. Ancaq əlbəttə ki, bu yağan qar aprel ayında çayların sululuğunda belə deyək, öz təsirini göstərəcəkdir. Asif müəllim, bir də ümumiyyətlə mütəxəssislər belə deyək ki, həm çayda quruluğun, həm də ki, həddindən artıq sululuğun olmasını ziyan hesab edirlər, ziyan adlandırırlar. Ümumiyyətlə, bu barədə dünya təcrübəsində hansı addımlar atılır? Yəni, bu necə müqayisə olunur dünya təcrübəsindən? Hansı, nə etmək lazımdır ki, bunu öz həddində saxlamaq olar? Yəni, ümumiyyətlə, çaylarda onu qeyd edim ki, çayların yuxarı hissələrində, məsələn, sudan istifadə nəticəsində, çayın aşağı hissələrində, belə deyək, su azalır. Çayın yuxarı hissəsində sudan xeyli istifadə olunması bəzən aşağı hissələrdə gətirib, hətta çayın qurulmasına səbəb olur. Bununla bağlı əlbəttə ki, eyni zamanda Kür çayını götürək biz. Kür çayında sudan istifadə nəticəsində aşağı hissələrdə doğrudan da sululuq xeyli azalmasına səbəb olur. Ona görə əlbəttə ki, o çayda, belə deyək, o ekoloji axıb deyirlər. Müəyyən bir miqdarda su saxlanılmalıdır ki, o çayın, çayda yaşayan canlılardır, onlar məhv olmasın. Ona görə də bu çaylarda ekoloji axıma nəzarət olunmalıdır. Nəzarət deyəndə, yəni biz Ekologiya Nazirliyi tərəfindən ümumiyyətlə çaylarda, çayların sululuğuna, o çaylardan istifadədir, sudan istifadədir. Eyni zamanda Kür çayından, Kür çayı boyu Axstafa rayonundan Kür çayı Xəzər dənizinə tökülən əraziyə qədər bütün o ərazilərdə nəzarətlər aparılır, sudan qanunsuz istifadələr müəyyən edilir, nasos qurğularıdır ki, hansı ki birbaşa o Kürdən su götürülür, onun uçotu müəyyən yerlərdə aparılmır. Əlbəttə ki, bununla bağlı müəyyən belə deyək, nəzarətlər aparılır. Ancaq buna baxmayaraq onu qeyd edim ki, əlbəttə ki, bu çay, çaylardır, istər Kür çayıdır, istər dağ çaylardır. Bundan biz elə istifadə etməliyik ki, səmələri istifadə etməliyik ki, çayın aşağı hissəsində yaşayanlar üçün də, onlar üçün də su qalsın, belə deyək. Bəs işğaldan azad olunan ərazilərdə bu vəziyyət necədir? Çünki bilirsiniz ki, su ehtiyatlarımız bizim 30 ilə yaxın bir müddətdə işğalda qalıb və müəyyən bir problemlər törədibdir. Bəli, doğrudan da işğaldan azad olunmuş ərazilərdə, xüsusən də qeyd edim ki, Tərtər çayı üzərində yerləşən Sərsəng su anbarı, bu çayların su, belə deyək, suyunu biz işğal dövründə heç görmürdük. Hı hı. Bəzən çaylardan heç aşağı hissələrə su buraxılmırdı. Lakin müəyyən o dövrlərdə, qış dövründə, məsələn, Sərsəng su anbarından suyu buraxırdılar. Bu da ki, qış dövründə sudan o qədər də, yəni ki, istifadə edilmir. Bəzən görürsən, böyük həcmdə su buraxılırdı ki, bu da aşağı hissələrdə müəyyən o daşqınlar ərazilərin su altında qalmasına səbəb olurdu. Və artıq, belə deyək, bütün bu sular bizim artıq ixtiyarımızdadır. Bu sulara biz nəzarət edirik. Artıq onu qeyd edim ki, dövlət investisiya hesabına işğaldan azad olunmuş ərazilərdə biz artıq 11 avtomat hidroloji stansiyaların quraşdırılmasına başlanılıbdır. Bu Tərtər çaydır, Lev çaydır, Tutqun çaydır, Xaçın çaydır, Qarqar çaydır, Həkəri çaydır, Zabıq çaydır, Transərhəd çay olan Bərgüşat, Oxçu çay, Bəhsli çay, eyni zamanda Aras çayında biz 11 avtomat stansiya artıq quraşdırırıq. Yəni bu da bizə imkan verəcək ki, ərazidən axan çayların
sululuğun daha da qiymətləndirək. Bu da əlbəttə ki, bizə imkan verəcək ki, sudan istifadə sahələrində bu məlumatların əldə edilməsi təmin edilsin. Təşəkkür edirəm Asif müəllim. Studiyamıza gəldiniz və suallarımızı cavablandırdınız. Sağ olun. Kürün səviyyəsinin nisbətən sabitləşməsindən son vaxtlar bölgələrə yağan qardan və qaroçma işlərindən danışdıq. Suallarımızı isə Hidrologiya Mərkəzinin direktoru Asif Verdiyev cavablandırdı. Hələlik.